Dostlarımız deyir ki, İran olmasa İslam batar, bəziləri İran İslamın qoyucusudur, İran dünyanın zəmanətçisidir. Belə deyil axı. Dostlar, baxın, deməli, bayaq dedim, qiymətin qalxımı ilə bağlı bir ayda İran 3000, özünün verdiyi 3500 nəfəri öldürdü. Qeyri-rəsmi rəqəm 20-30 min idi. Bu İran rejimi onsuz da öldürür. Yaxud, baxın sizə başqa bir şey deyim. 47 ildir, 50 ilə yaxındır. Bu rejim Azərbaycan türklərinə hansı haqqı verir? Dil haqqını verir, mədəni haqqı verir, yaşamaq haqqı verir, nə verir? Bax, siz, əziz tamaşaçı, Bünyamin müəllim hətta mən heç oraya oxumadan həmin mövzunu dəfələrlə bizim efirdə deyib. İndi çünki bizə İrad kimi bildirirlər ki, ay kişi, orada bizim adamlarımızın haqları tanınmır. Biz onu dəfələrlə demişik, heç mən rəyi oxumamışım, siz artıq onu da deyirsiniz. Mən indi deyəcəm, məcburam, 40 ildir mən bu şeylərin mübarizəsini aparıram. İndi baxın, bir neçə detalı deyəcəm. Təxminən bir 10 il bundan qabaq, Ləman xanım, qulaq asın. Buyurun, qulağım. Deməli, SSR ilə İranın arasındakı sərhəd Araz çayının ortasından keçir. Təxminən 10 il bundan qabaq Naxçıvanda sel gəldi, o çayda müəyyən torpağın müəyyən hissəsini yudu. O çayın ortasında bir ada yarandı Culfa tərəfdə. Sərhəd o adacıqdan təxminən bir 10 metr, 15 metr o tərəfdə olmalıdır. Amma sel gəldi, yudu, çay oradan gəlir. İran dedi, bu ada mənimdir. Bizimkilər traktor gətirdilər ki, o çayın yuduğu hissəni, selin yuduğu hissəsini doldursunlar. İran bizim traktorsunu vurdu, öldürdü. Neçənci ildir deyil? Təxminən 10 il bundan qabaq da, indi mən bilsəydim ki, hansı məsələdir, onu axtarıb tapardım. Bizim traktorsunu öldürdü. 44 günlük savaşda həmin İran ordusu Cəbrayıl tərəfdə barikada qurub bizim ordunun hərəkətini dayandırdı. Xatırınızdadırsa, bunu prezident də dedi. Xatırınızdadır, İran təyyarələri gəldi, Bakının üstündən uçdu, getdi. Niyə? Niyə gəlməli idi? Xatırınızdadır, İran gəmiləri bizim balıqçı gəmilərimizə, neftçilərimizə təcavüz elədi. Təxminən bir il yarım bundan qabaq, bir il bundan qabaq o Trump'la müqavilədən sonra da, o danışıqlardan sonra İran güneydən Naxçıvana ki, maşınlar, tırlar gedir, gəlir, onu dayandırdı. Siz nəyi düşünürsünüz? Bu İranın bugün imkanı olsa Azərbaycanı yer üzündən silər. Azərbaycanı yox, əstağfurullah, yalan dedim. Bütün Türk dünyasını yer üzündən silər. Çünki... Sonda Türkiyə televiziyalarında niyə fərqli təbliğat aparılır? Məsələn, indi deyilsizmi ki, Ermənistana yardımla bağlı özünüz mənə bir link göndərdiniz, Türkiyə televiziyalarında Türk hocaları, nə bilim, çıxırlar, açıqlamalar verirlər, deyirlər ki... Türkiyədə... Çox maraqlı, təəssüf biz onu hazırlamadıq, həm də başqa bir televiziyanın videosu olduğuna görə biraz ehtiyat eləyirəm, sabah müəllif hüququzadı qaldırar bizə. Amma çıxıb efirlərdə danışırlar ki, İran olmasaydı, Ermənistan bayrağı gətirib Bakıya sancacaq. Bunu Türkiyə televiziyalarında bu təbliğatı aparırlar. Mən indi Erdoğan sevənlər də başlayacaq yenə ağzına gələni deməyə. Baxın, Erdoğan hakimiyyəti Türkiyə dövlətinə xidmət eləmir. Qorxulu fikirdir. Qorxulu fikir deyil, real fikirdir. Nətər yəni? Baxın, elə şeylər vardır ki, bəli, bunları deyəmirəm mən. Çünki auditoriya o qədər aşağıda ki, deyəcəm, başa düşünəcəm. Deməsəz yaxşıdır. İndi baxın, mən sizə bir neçə detalı deyəcəyəm. Erdoğan Sisini söydü. Misirin prezidentini. Sisi ilə qolboyun oldu. Bəşir Əsədə qardaşım dedi, düşmən oldu. Dedi ki, NATO qüvvələri Liviyada nə qələt eləyir, nə ölümü var. Sonra dedi ki, biz NATO qüvvələrinin orada qalib gəlməsi üçün hər şeyi eləyəcəyik. Nə bilim, Yunan baş nazirini söydü, sonra qolboyun oldular. PKK-nı 50 dəfə dedi ki, PKK ilə danışan şərəfsizdir.
İndi PKK ilə danışırlar. İndi mən bilmirəm. Bilirsiniz, elə şeylər var ki, mən biraz da dərininə gedirəm. Amerika Xalqbank deyilən bir maliyyə cinayətləri var. Ondan təsir eləyir. Yaxınlarda bu Erdoğan'ı sevənlər və İrana görə Türkiyəni dəstəkləyənlər görəcək. Yaxında Türkiyə mövqeyini dəyişəcək. İranla bağlı mı? Bəli. Necə yəni? Sərt form, sərt. Amerikanın mövqeyində olacaq. Bugün Trump'ın bir işarəsi var idi. Erdoğan'a teşekkür Xanım əfəndi, bu siyasətdə Əbülfəz bəy bir dəfə dedilər ki, nə qədər oxuyursan ki, bir belə geniş siyasət, dedi ki, siyasətçinin oxumaqdan çox həm də bir siyasi duyumu olmalıdır. O məşhur söz var, deyir, görünən kəndə bələdçi lazım deyil. Bu açıq aydın şeylərdir də bunlar. Yəni deyirsiniz, Türkiyə İranla bağlı, yəni bu ABŞ-İsrail tandeminin apardığı bu müharibəyə... Liviyada nə eləmişdisə, Misirdə nə eləmişdi, Suriyada nə eləmişdi, İraqda nə eləmişdisə, burada da onu eləyəcək. Azərbaycanı ağzına gəlib söyən Türkiyəlilər, yaxud başqaları İlham Əliyevi söyən ki, bu İsraillə belə eləyir. Bir müddət sonra qalacaqlar ortada. Maraqlıdır, əziz tamaşaçılar. Bilirsiniz, bəzi şeylər vardır ki, bizim cəmiyyət, bizim auditoriya görmür, görə bilmir. Kör sevgi var. Bizdə İrana da kör sevgi var, Erdoğana da kör sevgi var, İsrailə kör nifrət var. Bu nifrətin, bu sevginin hesabında görənmirlər. Məşhur bir şey var da, deyir, Leylinin gözəlliyini görmək üçün ona Məzun gözü ilə. Leyli qara dovzanburdu bir qızıdır. Amma Məzun üçün bu mələkdir. Bu fərqli bir şeydir. Yəni o kör sevginin hesabına bəzi şeyləri görə bilmirlər. Mən bir də deyirəm, İran dünyanı idarə eləyir, İran hər şeyə qalib gələcək, çox tezliklə, amma nə vaxt olacaq, mən tezliklə deyirəm, Allahın tezliyini Allah bilər, tezliklə Vaşinqtonda İran bayrağı sancılacaq. Əgər ürəyə yağ kimi yayılacaqsa da bu fikirlər də maraq doğurur.